Culfa rayonunun Saltaq kəndidir. Qədimdən də qədim olan bu kənd mehriban, qonaqpərvər saltaqlıların yurd yeridir. Kiçik çillənin qarlı, hərdən də yağışlı, gahdan da günəşli günlərini yaşayır Saltaq kəndi. Kiçik çillə demişkən, fevral ayının ilk 20 günü davam edən kiçik çillə müddətində Xıdır Nəbi bayramı adlanan və artıq əsrlərdir adət halını almış şənlik var ki, xüsusən Naxçıvan və onun bölgələrində qabarıq şəkildə qeyd olunan bu bayram Culfa rayonu və onun kəndlərində yüksək əhval-ruhiyyə və sevinclə qeyd olunur. Qarlı şaxtalı keçən günlərin ardından bugün Saltaq kəndində adi günlərdən fərqli olaraq sevinc qarışıq bir təlaş, həyəcan hökm sürür. Səhərin açılması ilə kənddə axşama kimi davam edəcək coşqun bir gün başlayır. Xıdır və ya Xıdır Nəbi adlanan bayramla bağlı müxtəlif rəvayətlər mövcuddur. Novruz bayramına 6 həftə qalmış qeyd olunan Xıdır Nəbi inama görə qışın bitməsi, yazın qarşılanması ilə bağlıdır. Kənddə sübh tezdəndən hazırlıqlara başlayan insanlar ilk olaraq Xıdırın rəmzi olan qovurğa üçün lazım olan ərzaqları hazırlamağa başlayır. Nənələr bərəkətli əlləri ilə buğdanı artdırır. Tək-tək qabıqdan çıxartdıqları cəvzi, fındığı, badamı, dənəni qovurmağa hazır edirlər. Elif qızım, bunları sındırıq, sazda qovuruq, çoxlu eləyək, qapıya uşaqlar gələcək, qonşunun uşaqları. Bunları boş yola salmayaq. Tur batacaqlar. Burca da bərəkətdir. Bunları yaxşı yola salın. Çillənin onu gedəndə bizdə Xıdır Nəbi olur. Kiçik çillənin. Bu vaxtda
yəqin ki, mənim zəndimcəm ki, bu da bir bərəkət, bir nimət rəmzidir. Birinci qavrqa qavırıq. Qavrqa qavranda birinci qızların, subay qızların adını tuturuq, buğdanı atırıq sadəcə. Birinci hansı sıçrayırsa qırağa, demək o qız tez nişanlanır, tez ailə həyatı qurur. İndi mən onu deyib eləyirəm, buğdaları atıram, ürəyimdə tutdum, atıram. Təndirdə qovrardıq hamısın, yığardıq, mən qutaranda qonşu gətirərdi. Ondan sonra o biri qonşu gətirərdi. Hamısını qalırıb yığardıq, sonra da dəstarımız olardı. Məhlədə bir dəstar olanda hamımıza bəs eləyirdi. Yığışırdıq dəstarın başına, çay içə-içə, şirniyyat yeyə-yeyə qavıt çəkirdik. Şirniyyat pişirirdik axşama, süfrəyə qoymaq üçün. Qonşularla bir yerdə, qohumlarla bir yerdə. Axşam olanda hamısını yığırdıq süfrəyə. Hamı yeyirdi, içirdi, sonra torba atılırdı. Hazırlıqlar bütün evlərdə icra olunur. Kənddəki bütün evlərdən yayılan qovurğanın, insanı çağıran xoş iyi ətrafı bürüyür. Peygamberimizdə, anadan olanda hamı sevinib, ovada çatıbdır, vaxtamışlar. Da indiki kimi meyvə, şabalat, portakal yoxmuş. Ovada şadlıq eləyiblər, tez durublar, qabırqa qabırıblar, gecə xəşir pişiriblər, durub qabır çəkiblər. Sonra şadlıq eləyir ki, Xıdır Peygamber anadan oldu. Ondan da Xıdır Nəbi ilə davam eləyib. Bir də mən eşitmişdim ki, izahı olan əvə Xıdır gələr. Mənim anam Xıdır günü yatdı, 55-ci ildə idi, 54-də idi, o yadımdan çıxıb. Həmin günü anam yatdı, Allaha şükür bir oğlu oldu, adın qoydu Xıdır Əli. O mamaça gəldi, bizə dedi ki, qabıdınız var, əvvə dedi, bir şeyin çəkmişik var. Dedi qabıda, dəş qoyun, səhər durub görəsin ki, belə çəli izi var qabıdda. Yəni, səhər durduq, həqiqətən də gördük ki, qabıqda belə iz var, bax belə. Onun şahidi oldum, gördüm. Bayramlar səmimiyyət, mehribanlıq, birlik nümayiş elətdirən ən gözəl ənənədir. Elə Xıdır Nəbi kimi. Analar, nənələr bir araya toplaşıb, köməkləşir. Beləcə şirin söhbətlərin əhatəsində, sevgi ilə hazırlanan neymətlər süfrədə yerini almaq üçün tələsir sanki. Bu kəndin insanları, əhalisi, gəncləri, qocaları bir-birinə olduqca gəl, mehriban, istiqanını, bir-birinin təsibini çəkən, bir-birinin xeyrində, şərində, gedişində, gəlişində həmişə iştirak edirlər. Bu kəndin hamısı mənə qonşudur. Çörək yasardıq, çörək yapardıq, təndir salardıq, xəmir eləyərdik. Xeyrimizdə, şərimizdə, onlar həmişə elə bildilən ki, bir yumruq kimi birləşib bir-birinə kömək eləyərdilər, bir-birinə ilham verərdilər, bir-birinə cəsarət verərdilər. Yığılırıq, ay qonşu, ay zeynfura, ay filan kəs, ay behmən, gəlin, uzaq vururuq,
saz qoyuruq. Əlimizdən gələn hər nə var. Buğdasından, məşəsindən, nətər deyərlər, cəvizindən, fındığından, hər bir şey. Ayrı-ayrı qavrarıq. Mən qutardım, masan gətirdinə. Təbii ki, ocaq qurmuşuq da. Sən niyə deyib ocaq qurursan? Gəldinə. Bu da gətirib, eləndi yığışmışıq, qavırmışıq, yığmışıq. Şirər bir yerdə düşürər, deyək görə sanvarımız qaynayar, çayın hilər sanvarın başında olar. Əlləri ilə pişirdikləri gəslərin, cavanların gözəl-gözəl mürəbbələrdən çay içərik, deyərik, gülərik. Gözəlisən, havasan, min bir dərdə davasan, gözü ilə görəni, dili ilə deyəni, qohum olsun, yad olsun, bu qodda yansın. Adın gördü üzəri, donun gördü üzəri, müşkül işim düşübdü, dar cürümdü üzəri. Üzərində çıxdasın, yaman gözlər partlasın. Bayramlarımızda, toylarımızda da həmişə üzəri salarıq. Xeyir işlərimizdə. Üzəri salarıq ki, nəzərlərdən uzaq olaq, bəd nəzərlərdən uzaq olaq. Sağ olun, sağ olun, artıq olun. Həmişə, həmişə. Sağ olun, artıq olun. Orada belə şaddır. Nə belə gözəl bayramlar olsun. Kəndimizdə də yüksək səviyyədə qeyd olunur. Bütün qonşular, qohumlar yığışarlar bir evə, orada ocaq qurarlar. Dəstər qurarıq, qavıd çəkərik. O qavıda şərbət tutarıq, onu havla şəkilində eləyərik. Axşam gələn qonaqlarımıza hədiyə eləyərik. Dolmalar pişər, pilovlar südülər, şəkər qurarlar, taxlavalar yapılar. Bütün qonşuları nəyə gücü çatar, bunu toplarıq bir evə. O evdə yeyərik, içərik, gecən bir vaxtına qədər. Axşam yemək yeyiləndən sonra qonşu uşaqlar, qohum uşaqlar, kətdə olan cavanlar, uşaqlar bəzənərlər adətimizə görə, üzlərinə maska giyərlər, gələrlər, qurba atarlar, hədiyə istəyərlər. Qovrulmuş buğdadan həm də qovut hazırlanır. Ocaq üstündə sacda qovrulmuş buğdanın bir qismi ayrılır. Dəstərdə incə-incə çəkilir, ya da həvəng dəstədə səbirlə döyülür. Daha çox yaşlı ailə üzvləri üçün hazırlanan qovutu quru yemək çətin olduğu üçün ona ana-nənələrin hazırladıqları şərbət ya da doşab əlavə edilərək yeyilir. Biz hər il günkü gündə xıdrə hazırlaşırıq. Belə şəkər bura eləyirik, bizim adət ənənəmiz belə olur. Gəlin, qız yığışırıq, şəkər bura eləyirik, paxlava eləyirik, qavırqa qavırıq. O qavırqanı qavrandan sonra qavıd çəkirik. Həmən o qavıdı da mənim anam həməşə duşabı qoyardı, əriyərdi. Həmən o qavı da tökərdi. Birərdə hamımız yiyərdik. Uşaqlarımızı hazırlarıq, uşaqların hamısı torba atarlar, gecələr. Belə-belə xıdırımızı yola sarıq gedir. Konçalar tutulur, gəlinlərə pay gedir. Nətər şirniyyatlar qoyulur, şəkər bura, paxlava. Pişirik, yığırıq xonçalara, aparıq gəlinimizə. İndi biz bunları belə hazırlayırıq. Həm nişanlı qızlarımıza aparırıq, həm də əsgər balamıza aparırıq. Bir dənə də əsgərimiz var. Onun yoldaşları ilə bir yerdə bunları yığacaq, aparaq, orada hamısı yesin. Həmiz şəkər evlərinə sağ salamat. Amin, amin. Tək şəkər burada yer də xıdır payda aparıq. Paxlava aparıq, cəviz, fındıq, badam, fıstıq, qavıd, qalırqa, hər şey yığırıq.
əsgər balamıza da apar, hamısı orada yesinlər. Vətənimizin keşiyində dursunlar, bizim o balalarımız. Bu soğukta onlar bizi qoruyur, Allah canlarını sağ eləsin. Günü bayram edən insanlar süfrələrini də zəngin edir. Qış aylarının sevilən azıqələri süfrələrə düzülür. Xıdır Nəbi günü qovurğa ilə bərabər həm də müxtəlif növ yeməklər, şirniyyatlar bişirilir. Şəkərbura, paxlava süfrələrin bəzəyinə çevrilmək üçün gözəllikdə və ləzzətdə bir-biri ilə rəqabətə girir, ağızları dada tama gətirir. Qədimi vaxtlardan bütün Xıdır Nəbilərdə həmişə indiki kimi elə xəşil bişirərdik, qovuz çəkərdik. Hamısı bu Xıdır Nəbinin rəmzidir. Bu xəşildəki bərəkət rəmzidir. Ona görə xəşil bişirərik, biraz su tökərik, bir damca duz atarıq halal üçün. Sonra un tökərik. Onu həll eləyəndən sonra xəşili bişirərik. Xəşil bişəndən sonra ortasını belə açarıq. Onun ortasına doşab tökərik. Biraz da yağ tökərik. Bu yaxşı alınar onda. Bu sarı çiçəyə vermişəm ki, rəngi göyçək olsun. Ağappaq olmasın da belə yaxşı alınsın. Ona görə vermişəm. Bişirib qutaracağım xəşilimizi. Yığacağım bir kasıya, aparacağım qızam zərfə gilə. Orada hamımız yığışıb yiyəcəyik, qəşək. Şad olacaq. Bütün bayramlar da hamı şad olsun. İnama görə Xıdır Nəbi axşamında hazırlanan yeməklərdən biri də xəşildir. Bəzi kəndlərdə bişirilən xəşil Xıdır gecəsi yük yığılmış taxtın altına qoyulur. İnama görə səhər xəşilin üzərində iz olsa, demək bu Xızırın əlinin izidir. Bu il həmin evə uğur, bol ruzi gələcək. Saltaq kəndində isə xəşil bərəkət rəmzi sayılır və süfrədə öz yerini alır. Gedədik, bax o qonşuda qış əvi var idi. Orada belə damlar yox idi da, baca var idi. Torbada ip bağlardı, torbanın başına uzun sallardı. Bacadan düşərdi, kürsü qurmuşdurlar. Kürsü də otururdular. Oradan bacadan sallardı kürsünün üstünə. Düşəndə əv yaxdı, bilirdi ki, bacadan torba açalım. Qoyurdular, çəkirdi, bicli işlədirdi, qoyurdu, qırağa tökürdü, ayrı qaba bir daha mən turbanı sallırdı qora. Yenə bilə 3-4 turba yığırdı, çatırdı, yava yeyirdi. Qalası, bu vədə Xıdır Nəbi günü, torpaqlar alınsa, mən də sizinlə barabar gedim ora. Allah eləsin, düşmanı zəlil eləsin.
Bayırdır bizim tarixin ulu babalarımızdan qalmış bir ənənə. Bu da haliyədə biz də o ənənəni davam etdiririk. Əsasən Xıdır fevral ayının 9-una təsadüf edir. Ona görə də bu fevral ayının 9-u çillənin 10 günü gedir. Demək olar ki, yanvar böyük çillərdən sonra Xırda çillə mələ gəlir. 10 günündə bu Xıdır bayramı biz geçiririk. Xıdır əvvəllər hamı uşaq vaxtlar, gənclər və orta yaşı nəsil, əvvəllər bizlərdə bacalar olurdu. Müəyyən torbalar, 5-6 ədəd torbaya doldurub, oradan bacadan sallayırdıq. Ev sahibində oturan kürsünün üstünə düşürdü torba. Çox eləyirdi ki, hər əsrindən desinlər ki, ayrı-ayrı adamlardır da burada. Qırmızı torbada, yaşıldı, ağdı. Onu ipinə sallayırdı, ora yığırdılar. İndi evdə olanlardan da, indiki dövr kimində, o vaxtlar ərik qurusu idi, iğdə idi, meviz idi, armut qaxı idi, nə əlimizə gəlirdi, onu doldururduq. Çəkirdilər yuxarı, bacadan yuxarı. Bəzən orada olanlara dən deyirdilər, oxu görək bir. O gələnlər o deyir, Xıdıra Xıdır deyərlər. Xıdırın payını verərlər. Xıdırın payını verməsə, möhkəm onu döyərlər. Hay hay ilə, səsinə, huyunə, hay. Bütün məhləni kəndi dolamalıdır. İndi həmən ənənə bu haliyyədə indi də var. Uşaqlar gəlir, indi bacı olmadığına görə qapıdan torbanı atır. Bunu lazım olan ananə yığır, ərzakı yığırıb deyir, çək. Çəkib gedirlər, şahat, buram gedirlər. Onu verməsən, bekaf qapıdan çıxarlar. Gənc nəsillə həmən ananəni ötür. Bıxdır Rabbin nədir, nədən ötürdü? Ananə davam edir. Uşaq da bu, nə bilirdi Xıdır, indi gözü ilə görür, görür ki, belə şeylər var. Bu da gələcəkdir, öz uşaqlarına nağır edəcək. Bayram axşamına hazırlıqlar davam edərkən, samavar salınır. Şirin söhbətlərin əhatəsində axşam süfrəsinin şahına çevriləcək pulovun süzülməsinə başlanılır. Alparslan, qardaş o tarı gətir bura görüm. Ay maşallah, maşallah, belə ol olar atası, olmaz. Geç atanın yanı görüm. Bir dənə bir mahını çalın, bir qulaq as, qardaş. Alparslan, xəbərim var da bu nə münasibətinəndir, qardaş?
Xıdır Nəbi bayramıdır. Bizim ümumiyyətcə ölkəmizdə, Naxçıvanımızda, rayonumuzda, kəndimizdə bu bayramı təntənə ilə həmişə qarşılayırlar. Demək, bu nə deməkdir? Bu qış dövrü ki başlayır, dekabr ayının 21-də qış başlayır. Bunu 3 mərhələyə bölürük. Böyük çillə 40 gün davam eləyir. Gedir, çıxır yanvar ayının sonuna qədər. Yanvar ayının sonu ki, gəldi, çatdı, 31-i estafeti verir kiçik çilliyə. Cəmi cümlətəni o da 20 gündür. Bu bayramı eləyirlər ki, yəni biz bu qışın şaxtasından, boranından qutardıq, Allaha şükür çıxdıq yaza. Bu mərasim onunla əlaqədardır, qardaş. Təxminən bildin də bu nə dedim? Bax, bunu elə yadında saxla ki, sən də bax belə böyüyəsən, sənin də belə nəvələrin olacaq. Bu əhvalatları onlara da belə söylə ki, bu ənənə həmişə belə davam eləsin. Yatımı çəkdim ki, balacan nəvəm Allah hamının üçün xoşbaxt eləsin. Bu ölkə ötürmüşü 5 ayın gəlinidir. Bunları elədik ki, ona pay aparaq. Yəni, bu da bir bayramdır. Xıdır bayramıdır. Necə çillə bayramı, qurban bayramı, oruç bayramı. Bu da qədimdən qalan bir bayramdır. Xıdır bayramıdır. Ona görə bunları elədik ocaqda, çayda gördünüz, qavırdım ki, bir nənə kimi nəvəmə pay aparaq. Bayramı xoş əhval ruhiyyə ilə qarşılayan insanlar bugün ən sevdikləri al əlvan geyimlərini geyinirlər. Bütün bayramlarımızda nişanlı qızlara, yeni ailə quranlara pay aparılır, xonçalar tutulur. Bu bayramda al bəzəkli xonçalar tutulub, valideynlər yeni ailə quran qızlarının bayram görüşünə gedirlər.
Allah xoşbəxt etsin. Yığışmışı bırakıp Xıdır Nabını qeyd edirik. Bu bir anana deyib bizim dədə-babalarından bir miras qalmışdı bizə. Biz istəyirik ki, yeni nəslə uşaqlara, öz nəvələrimizə, uşaqlarımıza, hamısına bunu öyrədək. Təlaşlı, bəlkə də bir az şirin yorğunluğun hökm sürdüyü günün sonunda hamı bir araya toplaşır. Gündüzdən bəri hazırlanan naz-neymətlər süfrəyə gəlir. Qohum-qardaş, qonum-qonşu bir araya yığışıb şadyanalıq edirlər. İsti bir ev insanların xoş xatirələri ilə bəzənir. Xıdır Nəbi bayramı bəlkə də ən çox uşaqların sevdiyi bir bayramdır. Salam uşaqlar. Salam. Hara gedirsiniz? Babam günə torbaq atmağa. Hə, lap yaxşı oldu, elə biz də gedək. Bugün onların vəzifəsi ancaq qapıları tək-tək döyüb, torba ataraq Xıdır payı istəməkdir. Bu prosesi daha da əyləncəli bir hala gətirən isə onların üz-gözünü boyaması, gülməli libaslar geyinməkləridir. Burada əsas məqsəd isə tanınmamaqdır. Uşaqlar isə təbii ki, məqsədlərinə çatırlar. Torbaların dolduraq. Yoxsa küsüb gedərlər.
çoxlu qonaqlarımız oldu, torbalar atıldı, onların hamısını razı elədik. Əhval ruhiyyəmizin yüksəlməsi üçün oğul Səməd sən də bir sazı götür, bir məclisimizi şənləndir. Arzu eləyirəm, hər bir bayramlarımız sazsız, sözsüz keçirilməsin. Elimizdən, obamızdan ağsaqqal, ağbirçək xeyir duası, uşaq sevincləri, saz, söz sədası heç vaxt əskik olmasın. Xıdır Nəbi bayramınız mübarək olsun.